Azərbaycan əhalisinə sevindirici xəbər. Maaş və pensiyalar bu tarixdən artacaq. Azərbaycan Prezidenti İlham Əliyev bu gün çıxışında sosial təminatın gücləndirilməsi ilə bağlı vacib mesajları təqdim etdi. O cümlədən son illər minimum əmək haqqı və minimum pensiyadakı artımlar və bu kontekstdən növbəti ildən etibarən minimum pensiya və minimum əmək haqqında artımların olacağını bildirdi. Konkret az xəbər verir ki, bu barədə trendin suallarını cavablayarkən Milli Məclisin deputatı Vüqar Bayramov deyib. O qeyd edib ki, artıq bu istiqamətdə hökumətdə müzakirələr gedir. Gözlənilir ki, noyabr ayının 1-nə də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən minimum əmək haqqı və eləcə də minimum pensiyanın artırılması ilə bağlı təkliflər təqdim olunacaq. Büdcə paketi çərçivəsində həmin təkliflərin müzakirə olunması və növbəti ildən etibarən minimum əmək haqqı və minimum pensiyanın artırılacağı gözlənilir. Biz bu istiqamətləri təkliflərdə təqdim etmişik. Minimum pensiya, minimum əmək haqqı sonuncu dəfə 2023-cü ilin yanvar ayında artırılıb. Ona görə biz təklif edirik ki, keçən 2 il ərzində həm ölkə üzrə nominal, orta aylıq əmək haqqı, eləcə də inflyasiya səviyyəsi, hər iki indikator nəzərə alınmaqla minimum əmək haqqı və minimum pensiyada artım həyata keçirilsin. Biz minimum əmək haqqı və minimum pensiyada 2 rəqəmli artımın olmasını təklif edirik. Təbii ki, müzakirələrin əsasında konkret rəqəm bəlli olacaq. İlkin gözlənti ondan ibarətdir ki, artımlara növbəti ildən etibarən start veriləcək və bu, əmək pensiyası alan və minimum əmək haqqı alan bütün vətəndaşlarımızı əhatə edəcək deyə o bildirib.